Martın 7-sində Sumqayıt Apellyasiya Məhkəməsində hakim Həmid Həmidovun sədirliyi ilə Ağcabə Gənclər Komitəsinin üzvü Cəbbar Savalanlının həbs olunarkən qanunsuzluğa yol verilməsi haqqında məhkəmə nəzarəti qaydasında şikayətinə baxılıb. Məhkəmə onun bu şikayətini təmin etməyib. Bu barədə Objektiv TV-yə vəkil Anar Qasımov məlumat verib. Cəbbar Savalanlı Cinayət Məcəlləsinin 231.1-ci maddəsi ilə qanunsuz narkotik maddə saxlama ittiham olunur. Onu 3 ilə dək həbs cəzası gözləyir. Polis iddia edir ki, onun üzərinə 0,17 qram tiryək götürülüb. Gənc fəalın tərəfdarları əmindirlər ki, Savalanlı siyasi əsaslarla xüsusən yanvarın 20-sində müxalifətçilərin Şəhidlər Xiyabanına yürüşündə fəal iştirakına görə həbs olunub. Həmin vaxt müxalifətçilərin daşıdığı siyasi plakatlara görə onlarla polis arasında qarşı durma yaranmışdı.